Avropa İttifaqı Ermənistanı dəstəkləməkdə davam edir. İttifaqın Ermən tərəfinə yardım olaraq 55 milyon avro təqdim etməsi buna əyani sübuddur. Qurumun nümayəndə heyətinin rəhbəri səfir Andrey Viktorin bu gün İravanda keçirdiyi mətbuat konfransında bildirib ki, İttifaqın 55 milyon avro yardım ayırması Ermənistanın ərazi bütövlüyünün dəstəklənməsi mənasını da ifadə edir. Nümayəndə heyətinin rəhbəri əlavə edib ki, Avropa İttifaqı Azərbaycan və Ermənistanın möhkəm sülh axtarışına tərəfdardır və bu istiqamət qamətdə səyləri dəstəkləyəcək. Səfirin fikrincə, sülhün əldə olunması bölgədə sabitliyin və inkişafın qarantı ola bilər.